Siz xahiş edin adınızı buyurun. Fuad Qasımov, Politexnik Üniversitesinin 5-ci kurs tələbəsi. İrana gəlməkdən illəti nədir? 70 il müddətində ən böyük arzım olub ki, müsəlman qardaşlarımı görüm. Axır ki, öz arzıma çatdım. Ancaq bu bizim öz arzıma çatmağımız yenidən Rus imperializminin elə bir nəticəsində oldu ki, bu bizim başımıza çox böyük nəticələrlə çatladı, çox böyük. Ona görə ki, onların verdiyi sözə görə, Granitsa demək olar ki, 2 gün bundan əvvəl özləri açmalıydılar. Lakin bizim özümüzə dedilər ki, Granitsa açılıb və həmin bu açılmadan biz istifadə edib özümüz açdıq Granitsa. Biz özümüz, yəni ki, Şurəvi Azərbaycanlıları İslam Respublikası yaratmaq istəyirlər. Ona görə də demək olar ki, bizim özümüzdə də bu dəqiqə fövqəladə vəziyyət elan eləmək istəyirlər. Onların yenidən iç üzə açıldı ki, həqiqətən də Rus irticatçısı bütün dünyaya hökmdar olmaq istəyir. Müsəlmanlar gərək nədir arzularına yetişələr? Müsəlman xalqları birləşməlidir. Bu dəqiqə demək olar ki, dünya əhalisinin 1/4 hissəsi müsəlman xalqıdır. Xristianlar bunu görüb, həmin bu müsəlman xalqları arasında bir-birinə nifaq salmaq istəyirlər. İndi burada düşmənlərin toqtiyələri müqabilində müsəlmanlar gərək nə edəyələr? Bizim demək olar ki, əlimizdə heç bir hərbi hissələr yoxdur. Ona görə bizim ancaq ən böyük arzımız bir-birimizə qardaşlıq yardımı göstərmək. Bu deməkdir, bir də ki, iqtisadi cəhətdən. Demək olar ki, Azərbaycan 17% Ümumtifaq fonda verdiyi pulu gərək keçirtməyə. Ona görə də iqtisadi cəhətdən ölkəni sarsıtmağa görə biz heç yerdə işləməlidirik. Ölü şəhərlər olmalıdır. Hələn biləyirsiniz Bakıda və Cəlilabadda nələr keçir bu günləri? Əlbəttə ki, mən özüm Bakıdan gəlmişəm. Dünən Bakıdan gəlmişəm. Söhbət edə bilərsiniz Bakıda. Bakıda necə deyək, dəmin bu dəhşəti ancaq gözlərinlə görmək lazımdır. Biz özümüz, yəni ki, Şurəvi Azərbaycanlıları İslam Respublikası yaratmaq istəyirlər. Ona görə də demək olar ki, bizim özümüzdə də bu dəqiqə fövqəladə vəziyyət elan eləmək istəyirlər. Onların yenidən iç üzə açıldı ki, həqiqətən də Rus irticatçısı bütün dünyaya hökmdar olmaq istəyir. Müsəlmanlar gərək nədir arzularına yetişələr? Müsəlman xalqları birləşməlidir. Bu dəqiqə demək olar ki, dünya əhalisinin 1/4 hissəsi müsəlman xalqıdır. Xristianlar bunu görüb, həmin bu müsəlman xalqları arasında bir-birinə nifaq salmaq istəyirlər. İndi burada düşmən toqtiyələrin müqabilində müsəlmanlar gərək nə edəyələr? Bizim demək olar ki, əlimizdə heç bir hərbi hissələr yoxdur. Ona görə bizim ancaq ən böyük arzımız bir-birimizə qardaşlıq yardımı göstərmək. Bu deməkdir, bir də ki, iqtisadi cəhətdən. Demək olar ki, Azərbaycan 17% Ümumtifaq fonda verdiyi pulu gərək keçirtməyə. Ona görə də iqtisadi cəhətdən ölkəni sarsıtmağa görə biz heç yerdə işləməlidirik. Ölü şəhərlər olmalıdır. Hələn biləyirsiniz Bakıda və Cəlilabadda nələr keçir bu günləri? Əlbəttə ki, mən özüm Bakıdan gəlmişəm. Dünən Bakıdan gəlmişəm. Söhbət edə bilərsiniz Bakıda. Bakıda necə deyək, dəmin bu dəhşəti ancaq gözlərinlə görmək lazımdır.